Ramazan ayı boyunca iftar və imsak vaxtını, gündəlik duaları eşitmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 30 aprel Ramazan ayının 29-cu günüdür. Qafqaz müsəlmanları idarəsinin açıqladığı Ramazan təqviminə əsasən Bakıda imsak vaxtı saat 4:07-də, iftar isə 19:50-dədir. Ramazan ayının 29-cu gününün duası. İlahi Bu gün məni öz sonsuz rəhmətinlə əhatə et. Bu gün mənə quvvət və ismət nəsib et. Ürəyimi tökməkçilik qaranlığından təmizlə. Ey mömin bəndələrinə rəhimli olan Allah. Allah orucunuzu və dualarınızı qəbul etsin. Oruc tutanlar hər ehtimala qarşı imsak üçün göstərilən vaxtdan 10-15 dəqiqə əvvəl yemək, içmək və s. orucu batil edən əməlləri tərk etməlidir. Belə ki, cədvəllərdə olan fərqlilik bu addımı zəruri hala gətirir. Digər şəhər və rayonlarda imsak və iftar vaxtları şərh bölümündə qeyd edilib. Allah urucunuzu, namazınızı və dualarınızı qəbul etsin.